Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Ve sallallahu ala seyyidina Muhammedin ve alihi tahirin. Esselamu aleykum ve rahmetullah. Bildiğiniz kimi inşallah sabahları Zilqəday daxil olur. Ve beləliklə ehli marifetin, saliklerin, müntəzirlerin, Mənəviyyat yolunun bütün yolcularının gözlədiyi Ərbəin-i Musəvi daxil olur. Ərbəin-i Musəvi Zilqədə ayının birindən Zilhəccə ayının onuna qədər davam edən ilahi bir xüsusi süfrədir. Və bu xüsusi süfrənin ilk qonağı Həzrəti Musa əleyhissalam olub. Allah Mütəal Quran-ı Kerimdə Ərəf Suresinin 142-ci ayəsində buyurur Bismillahirrahmanirrahim Və vaədnə Musə fələfinə leyləh Və ətməmnəhə bi'əşr Və təmmə miqatü Rabbih ərbəinə leyləh Musa ilə 30 gecə barədə vədələşdik. Allah Mütəal Həzrəti Musa aleyhissalamı öz həm söhbətini, kəlimullahı Tur dağına, xüsusi süfrəsinə dəvət edir. 30 gecə barədə vədələşdik, ona bir 10 gecə də əlavə etdik. Allah mütal 10 gecə də əlavə edir, beləcə Rəbbinin təyin etdiyi müddət 40 gecə olur. Həzrəti Musa aleyhissalam Tur dağında 40 gecə Allahın xüsusi süfrəsindən istifadə edir. Buna Ərbəini Musəvi deyərlər. Əhl-i mərifət, böyük ariflərimiz bu Ərbəini Musəviyə çox diqqət ediblər və saliklərə, mənəviyyat yolcularına, o kəsləri ki, qəflətdən oyanıblar, Allaha çatmaq istəyirlər, Allaha qovuşmaq istəyirlər, İmam-ı Zaman ağaya yaxınlaşmaq istəyirlər, o kəslərə Təkid ediblər ki, bu Ərbəini Musəvidən xüsusi istifadə etsinlər və diqqət etsinlər. Yaxşı olar ki, insan Ərbəini Musəvini yaxşı keçirmək üçün bir qələm, dəftər götürə, ora müəyyən ibadi proqramlar yaza və bu 40 gün ərzində həmin proqrama, əməllərə, dəsturlara əməl edə. Ən mühüm əməllərdən biri müraqibəyə riayət etməkdir. Mərifət əhlinin böyükləri bu aydın müraqibəyə xüsusi diqqət ediblər. Əlbəttə müraqibənin mərhələləri var. Ən birinci mərhələsi budur ki, insan günahlardan çəkinə, vacibatları vaxtında gözəl və dəqiq şəkildə yerinə yetirə. Müraqibənin ilk mərhələsi budur. İnsan müqayyət ola, müraqib ola ki, Bu 40 gün ərzində günah eləməyə, günah Allaha qarşı üsyan deməkdir, günah Allaha qarşı müharibə elan etməkdir. Hansı ki, bildiyimiz kimi Zilqədə ayı haram ayların birincisidir və haram ayda müharibə etmək, insanlarla müharibə etmək haramdır, qalmışdır ki, Allaha qarşı insan müharibə edə, üsyan eləyə. Ona görə, Yaxşı olar ki, insan müraqibəsini gücləndirə, bu 40 gün ərzində günah etməyə, vacibatlarını vaxtında dəqiq yerinə yetirə, müəyyən müstəhəb əməllər edə, müəyyən zikirlər edə, məsələn, 100 dəfə salava zikr edə, 350 dəfə, 500 dəfə, kimin imkanı nəyə çatır, gücü nəyə çatır, salava zikr edə, istiğfar edə ən azından 70 dəfə, Gecə namazlarını qıla, sübh namazından sonra əhduası oxunaya, bu 40 gün ərzində ziyarət-i aşırı oxuya, aliyasını ziyarəti oxuya və kimin gücü nəyə çatırsa, ibadi proqramlar yazsın və Ərbəini Musəvidə həmin əməllərə əməl etsin, hər gecə özünü haqqı hesaba çəksin. Məliki Təbrizağ Əl-Müraqibə kitabında gözəl bir nöqtəyə
işarə edir, buyurur ki, hər bir ağıllı kəs bu ayda müharibənin, döyüşün haram olduğunu biləndən sonra başa düşür ki, Allah ilə müharibə etmək nə deməkdir? Əgər insanla müharibə haramdırsa, gör indi Allah ilə müharibə etmək nə böyük günahdır? Xüsusən müraqibəmizi buna yönəldək. Allahın izniyle bu 40 gün özümüzə söz verək, Allahla əhd bağlayaq ki, günah etməyəcək, harama baxmayacaq, haram söz danışmayacaq və s. müəyyən zikirlər, dəsturlar yaza və bu ərbəin boyu əməl edə inşallah. Və həmçinin təkid olunan əməllərdən biri də budur ki, Zilqədə ayının ilk bazar günü tövbə qusu və tövbə namazı da var ki, mərifət əhlinin böyükləri bu əmələ də xüsusi diqqət ediblər və mənəviyyat yolçularına dəstur veriblər ki, hər qəməri ayının ilk bazar günü xüsusən də Zilqədə ay üçün bu əməl nəql olunub, əməl etsinlər. Məfatihül Cünan kitabında Zilqədə ayının əməllərində bu əməl qeyd olunub, istəyənlər müraciət etsin. Allahın verəm sonsuz rəhmətinə, izzət-i cəlalına bizləri Ərbəin-i Musəvinin feyzindən, nuraniyyətindən, mərifətindən binəsib etməsin. Və səlamu aleykum və rəhmətullah və bərəkət.